Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar, Velo Ekstrem efirdədir. Gündəlik velosipeddən istifadə edənlər həftənin hansı günləri güc məşqini edə bilərlər? Həftədə bir dəfə fiziki hazırlıq ona məsləhət. Bura gəlməlisən ki, yaşayasan. Bu və digər sualları ağır atletika və bodybuilding üzrə idman ustası Global Azərbaycan Bodybuilding Federasiyasının baş məşqçisi Rövşən Quliyev cavablandıracaq. Özümüzdən velosiped icad eləməyik. Bugünkü buraxılışda velosipedçiləri maraqlandıran bir neçə suala aydınlıq gətirəcəyik və bu işdə bizə qonağımız kömək edəcək. Onu sizə təqdim edeyim. Ağır atletik və bodybuilding üzrə idman ustası 1995-96-cı illərdə Azərbaycan Velosiped Federasiyasında vitse-prezident çalışmış, 7 il ərzində ölkəmizi bodybuilding üzrə bir çox yarışlarda təmsil etmiş və qalib olmuş, eyni zamanda Global Azərbaycan Bodybuilding Federasiyasının baş məşqçisi Rövşən Quliyev bizimlə. Xoş gördük sizi. Salam əleyküm, xoş gördük. Bugün velosipedçiləri bir çox suallar maraqlandırır, istəyirəm onlara aydınlıq gətirək. Məsələn, gündəlik velosipeddən nəqliyyat vasitəsi kimi istifadə edən şəxslər kardiyo və güc məşqini eyni gündə eləyə bilərmi, ya yox? Və bunun düzgün qaydası hansıdır? İstəyirəm, bax, bu suala aydınlıq gətirək. Məsələn, gündəlik velosipeddən istifadə edənlər və bu, məsələn, kuryerlər var. Onlar həftənin hansı günləri güc məşqini eləyə bilərlər? Əgər bu adamın bu sənətidirsə, kardiyo, kuryerdir, həftədə bir dəfə fiziki hazırlıq ona məsləhət. Yəni, həftədə bir dəfə ona bəsləyəcək? Çox olmaz, çünki bədən özü-özünü bərpa eləmir. Əsasən, velosiped idmanında pi yanır, karbohidrat. Nə qədər cavandır, onun əzələləri dayanır, durur yerində. Amma pi onu yandırır, onu insana enerji verən, dözümlüyü verən karbohidratdır. O bütün gün ərzində, həftə ərzində, əgər bu adam 8 saat kuryerlik edirsə, məsləhət görərdim, həftədə bir dəfə gəlsin. Bu kifayət edir. Fizik kifayət edir. Tam. Bəs velosipeddən idman aləti kimi istifadə edənlər və güc və kardiyo məşqini necə bölüşdürməlidir həftə ərzində? Velosipedçilərin özünün aerob və anaerob idmanları var. Müəllimlər onlara yük verir. Normal idman zallarında velosipedlər var. Ağır velosipedlər, bir də var yüngül velosiped. Adətən məşq zamanı idmançılara, cavan uşaqlara, idmançılara verilir ağır velosiped. O ağır velosipedlə həmən o marşrutu istifadə edir. Yeri gələndə eniş, yoxuş, onlar da rol oynayır. Həmən onlar gedir anaerob əzələlər işləyir orada, anaerob məşqlər. Yaş dəyişdikcə o adam ki, idmandan çıxır, velosiped olur onun xobbisi, istəyir 40 yaşında, 50 yaşında getdikcə bu adamların həyat tərzə dəyişməlidir. Bir dənə də onu qeyd eləmək istəyirdim ki, bu idmançılarımız bizim hansılar ki, sırf idmançıdırlar, onların sezondan kənar fiziki hazırlıqları var. Onlar adi trenajör zallarında məşq, ona böyük ehtiyac var. Amma yaşın dəyişdikcə mütləq yükü azaltmaq lazımdır. Əgər sənin həftə içi bir dəfə, iki dəfə velosiped sürürsənsə, məsləhət görərdim, həftədə üç dəfə gəlsin trenajör zalına. İstəyir 40 yaşında, istəyir 50 yaşında. Çünki insanın 40 yaşından sonra fiziki yükə trenajör zalına böyük ehtiyacı var. Kişi xeylaqlarına da və qadın xeylaqlarına da. Trenajör zallarını ziyarət eləmək. Həftədə üç dəfə onlar bura misala gəlməlidirlər. Çünki bizim bu zallar tək ağır atletika zalı deyil. Burada bütün trenajörlər bərpa edicidir. Biz bütün idmançıları burada bərpa edirik. Travmaları, onurqa, skalioz, çiyin ağrıları. Bu vacib mütləqdir. Cavanların öz məşqləri var. İdmanı atıb çıxandan sonra öz həyatı var. Heç bir, deməli, bu trenajör zalının təyinatı bütün idman növlərinin
50% keyfiyyəti, gücü trenajör zalından alınır. İstəyir avar çəkən, istəyir velosiped sürən, istəyir güləşçi. Onun fiziki hazırlığı olmasa, o fiziki hazırlığı da biz veririk. Əgər bu idmandadırsa, aktiv idmanındadırsa, həftənin 3-4 gününü öz texnikasına məşğuldur, velosipedinə, güləşinə. Həftənin minimum 1-2 günü o trenajör zalında olmalı. Bütün altı əzələlərinin altısını işləməlidir. Bir günə? Bir günə eləməlidir. Yəni ki, o program... Ay, mən gəlim bugün ancaq ayaq edeyim, yoxdur. O adam ki, idmanı atdı, idman oldu onun hobbisi, bu adam gərək həftənin minimum 3 gününü, imkanı olsa 4 gününü, yəni proqram belə salırıq ki, proqramı. Ki 3 günlə bu adam bir 2 ay bu cəmiyyətin üzvü olur. Baxmayaraq ki, idmançı olub ömrü boyu Avropa idmanı, olimpiya çempionudur. Əvvəlcən o 3 günü gəlir, həftənin 3 gününü bazılı hərəkətlər var. Onları eləyir, bütün bədənini bərpa eləyir. Altı əzələsinin altısını da işləyir həftənin 3 gününü. 6-8 həftə, yəni 1-2 ay, ay yarım 2 ay çəkir. Ondan sonra həmən o 1-2 ayın ərzində o öz məharətini göstərir və bədənin imkanlarını göstərir. Onda həmi testosteron bərpa olur, artır. İdman, bu idman növü testosteronu artırır. Bir dənə də onu qeyd eləmək istəyirəm ki, kişi xeylağında 15% estrogendir, qadın qarmonu 85% testosterondur. Yaşı çoxaldıqca 40-dan sonra başlayır estrogen artmağa, testosteron başlayır onunla bərabər olmağa. İlla o insan ki, onun həyatı oturaqdır, ev, maşın, kabinet, ona vacib trenajör zalı lazımdır. Çünki həmin o zaman kabinet, televizor oturub baxdıqca bu adamda fiziki hərəkət olmasa testosteron ifraz olmayacaq. Təbii qanunla 40-dan sonra təbii testosteron ifrazı azalır. Onu artırmaq üçün fiziki hərəkət eləmək lazım. Hər bir kəs ki, kim ki gəlir trenajör zalına, o gərək gəlsin, müəllim dediyini eləsin. Başını salsın aşağı, onun dediklərini eləsin. İnanırsınız ki, bir ay yarım, iki aydan sonra o özü baxıb görəcək ki, əvvəlcən çətindir, sonra baxıb görəcək ki, həyatı dəyişib. O adam ailədə də lazımlı olur, cəmiyyətdə də lazımlı olur. Həftədə 3 dəfə minimum 2 ay bu adam zala gəlsə, 2 günlü də öz hobbisinə məşğul olsun. Boksördür, geçsin, torbasını döysün. Güləşçidir, geçsin, güləşsin. Velosiped sürən həftədə 2 dəfə. Maşallah, bugünkü gündə bizim federasiyamızın sədri Mədəd müəllim, mən həmişə onu dəstəkləmişəm və hörmətim ona böyük oldu ondan sonra ki, bizim ölmüş velofederasiyasını, velosiped idmanını ayağa qaldırıb məktəbi diriltdi. Batmışdı bizim velotrekimiz. İstəyərdim qeyd eləyim Paşa müəllimi, o da mənim dostum, qardaşımdır. O da böyük əziyyət çəkib, çəkir. Vüqar Salahovu, sonra Elnarə xanım, böyük məmnuniyyətlə hər zaman bir məsləhətçi kimi onları dəstək verməyə hazıram. Bizim üçün bugün çox uyğun variant oldu sizinlə görüşməyimiz. Ona görə ki, siz eyni zamanda velo idmana da böyük marağınız var və hal-hazırda da velosipedlə məşğul olursunuz. Və bu baxımdan mən bilirəm ki, sizin verdiyiniz bu maarifləndirici məlumatlar velosipedçilərimiz üçün önəmlidir. İndi isə növbəti bir suala keçmək istəyirəm. İndi payız qış aylarıdır və bu havalara görə biz hansı növ velosipeddən istifadə eləməyimiz vacibdir? Bilirik ki, hər bir velosipedin öz spesifik xüsusiyyətləri var və təyinatı var. Dağı velosipedi, şose, hibrid. Yaz və yay aylarında düzdür, əsasən şose və hibrid velosipedlərini istifadə edirik. Təbii ki, bindi bir çoxların imkanı nəyə çatırsa ondan istifadə edir. Amma düzgün qaydası hansıdırsa istəyirəm, siz bu haqda daha ətraflı və geniş məlumat verəsiniz. Siz özünüz, yəni bu payız-qış aylarında hansı velosipeddən istifadə edirsiniz?
Mən özüm MTB-ni istifadə edirəm. Dağ velosipedi. Dağ velosipedini. Səbəbi odur ki, onların təkərinin enliliyi bəli. Artıq yük verir ayağa. Sürtmə orada çoxdur. Hər bir idmançıya, məşq eləyən adama, hansı ki fiziki hazırlıq olmaq istəyir, ona ağır velosiped lazımdır. Qış aylarında o həm təhlükəsizdir. Bulvarı götürsək, şəhər içini götürsək, maşallah indi yollarımız keyfiyyətlidir. Mən məsləhət görərdim, dağ velosipedlarımız var, onlardan istifadə olunsun. Şosseyli velosipedin adı da üstündədir. O şosse üçündür. Asfalt üçün. Hə, mən görmüşəm, görürəm, çoxsu, misal üçün, şosse velosipedi ilə bulvarın içində, səkilərin arasında. Bilirsiniz, o velosipedin təyinatı oraya üçün deyil. Ona görə məsləhət görürəm, qış aylarında kimin varıdırsa, mən vallahi bəlkə 90% mənim nə qədər tanış bilişim var, özünüz bilirsiniz, mən qrupun da üzvüyəm. Bizim hamımızın 2-2 velosipedi var. Bir dənə şosse, bir dənə karbon. Mütləq, necə adı bir insan meşə üçün ayrı paltar giyinir, toy üçün ayrı paltar gəzmək üçün. Bu da elədir, bunun təyinatı budur. Amma şosseyli velosipedlə sürürsən, hiss eləyirsən ki, sən ayaqların doldu, ciğərin genişləndi. Bizim velosipedin çox üstünlükləri var ki, orada kimin aritmiyası var, onu yığışdırır. Kimin ciğərində problem var, xəstəlik var, illa bu koronadan çıxmışıq, o onu təmizləyir. Ondan başqa, təbiətlə təkbətəkə qalırsan, hava, göz oynayır, göz oxşayır. Üç, dördüncüsü də odur ki, nə qədər dost tanış əmələ gəlir. Adam xoşbəxt olur orada ki, sağlam dostlar. İnanınız ki, bəli, söz yox, velosiped individualdır. Amma çıxırsan, gedib, ali bir nöqtələr var, gedib o nöqtədə çatıb, sən dincələndə, bir görürsən ki, 5 nəfər, 10 nəfər, 15 nəfər adam yığışdılar, bir aydır görüşmürlər, hamının eyni fikirdə deyib, gülürdü. Ondan gözəl şey varmı həyatda? Məsləhət görürəm. Dağ velosipedi. Dağ velosipedi, soğuk havalarda, yağışlı havalarda, şosseynik isə quru havada. Əsasən də yolda. Hə, şosseydə, yolda. Və misal üçün, məqsədin varsa sənin, aeroporta gedib gələsən, buyur. Çox gözəl effekti də var. Amma o ki, qaldı hibrid velosipedlər, onların təyinatı Avropada, baxın, görün, orada əhalisi, onlar hibriddə oturur. Çünki onların çərçivəsi qadın çərçivəsidir. Kostyumda, şalvarda, plaçada oturur, işinə gedir, gəlir, çantası arxasında, kriloları var. Bilirsiniz, hələm ki, o bizdə xoda düşməyib. Hələm ki, elə bir işə gedib gələn velosipedi yoxdur. O adam ki, işə gedib gəlmək istəyir, mən ona məsləhət görürəm, hibriddar. Həm üstü başım batmayacaq, həm də ki, kostyumda, qalstukda min get problemi yoxdur. Çoxu hibrid velosipedini elektrikli velosipedlə səhv salırım. Mən burada məlumat vermək istəyirəm ki, bəli. Hibrid şosse ilə dağ velosipedinin ortaq bir birləşməsidir, belə desək daha güclü. Təkərlərində də fərqi var. Təkərləri nə çox nazidir, nə də çox qalındır, yəni orta ölçüdədir. Və biz növbəti buraxışlarımızda hibrid velosipedləri haqqında da sizə ətraflı məlumat verəcəyik. Növbəti suala keçmək istəyirəm. Buyurun. Velosipedçi hansı qidalardan istifadə etməlidir məşqdən əvvəl və sonra? Təbii ki, bu bir sual ətrafında çoxlu fikir bildirə bilərik. Əsasən, kişilərə aid eləyək bunu, çünki kişilərin və qadınların qidaları ayrıdır, fərqlidir. Bunu siz daha yaxşı bilirsiniz. İstəyirəm elə bu haqda qısaca məlumat verək. Hansılar ki çatmasa, növbəti buraxışlarımızda yenidən bu mövzuya qayıdarıq. Yenə də bu haqda yəni geniş və ətraflı maarifləndirici məlumatlar verərik. Adam var, yeyir yaşamaq üçün. Adam da var, yaşayır yemək üçün. Bu, bütün idmançılara və bütün insanlara aiddir.
şəhər yerində yaşayan adam gərək qidasını tarazdasın. Oksijenin az olduğuna görə qidalar parçalanmır. Adam var səhər tezdəndən heç bir dənə çay içməyə, gedir axşama kimi ac qalır. Axşam gəlir dostlarına otururlar, vər Allahım vər, yiyirlər. Onlar göbeyli olur adətən. Ona deyirlər ki, o isə dəvə həyatı sürür. Çünki dəvələr elə eləyir də, gedir səhraya, otlayır ama su yoxdur. Onun belindəki qoz boşalır, o pidir. İndi bunu məsələsini getirib gəlir idmançılara çatdırmaq istəyir. Nəinki idmançılara, hər kəsə. Gözəl qidalar var, proteinlər var, protein batonları var. İntihası bizim cəmaat bəlkəm onu çoxsun tanımır, görmür. Torbaların içində satırlar. Onlar cürbəcür olur. Onların tərkibində nəinki buğdalar var, həm də semiçkalar, tumlar, buğdalar, quru meyvələr, hamısının qarışığı toplam. O çox güclü bir energetikdir. Kimsə əgər çəkisin salmaq istəyirsə, bu adamın çəkisini norma saxlayırsa, bax, misalcın, bizim velosipedçilər, idmançıları deyirəm, onlar pozulmayıb. Məsləhət görürəm onlara, məşq ərzində minimum 3 dənə, 4 dənə o həmən o batonlardan qoysunlar ciblərini, yola çıxırlar. Və məsləhət görürəm onlara hər 6 saatdan bir onlar kofeyə müraciət eləsinlər. İlla velosipedistin kofedə böyük ehtiyacı var. Yaxşı olar ki, o latte qaymaqlı kofelar var, həmən o kofeyə müraciət eləsin. Çünki o kofe onun həmi özünü bərpa eləyir, həmi gücünü bərpa eləyir, həmi şəkəri var, qara şəkəri var üstündə. Şəkərə ehtiyacımız var hamımızın. İntihası şəkər var, yuyulmuş, rafinə olunmuş. Bir də var ki, təbii. Un da elədir. Deyirlər ki, mənə çörək yeməyə qadağadır. Çörək yeməyə, şirini yeməyə heç kimə qadağa qoyulmayıb, konkret. Onsuz həyat yoxdur. İntihası kimyəvi üsulla təmizlənmiş un, təmizlənmiş buğdalar, ağ abbaq, təmizlənmiş qənd, rafinə olunmuş. Onlar çox gözəl energetikdir, karbohidratdır, tez həkk olur orqanizma. Amma təəssüf olsun ki, siz idman eləyəndə tərlə o çıxmır. O yığılır, qalır pi ilə bir yerdə. Hə, deməli, bizə ona görə mütləq lazımdır şəkəri almaq, quru meyvələrdən, baldan. Çünki quru meyvənin şəkəri pi verir, amma pi olur pendir kimi deşik-deşik. Məşq eləyəndə o pi gedir. Amma rafinə olunmuş isə olur şüşə kimi pi. Bir dənə deşik yoxdur. O əzələni dağıdır, amma özü çıxmır. Hələm-hələm çıxmır. Ona görə o piyləmiş adam üçün çox böyük əziyyət çəkir o piyindən uzaqlaşsın. İntihası uzaqlaşandan sonra bir daha qayıtmır ona. Şəhər yerində yaşayan adamlar üçün qidasını balanslaşdırılmalıdır. Əgər bu adam fiziki iş görübsə, o ağır yemək yiyə bilər. Misal üçün, ev xoreyi. Mən misal üçün məsləhət görürüm velosipedçilərimizə. Gündə bir dəfə adi balanslaşdırılmış, yəni ki, verməşil, düyü, makaron, ətlə yesin axşamüstü. Axşamüstü. Amma bütün gün ərzində yaxşı olar ki, protein batonlarından istifadə eləsinlər, proteinin özündən istifadə eləsinlər, kofi istifadə eləsinlər, yaşıl çaydan istifadə eləsinlər. 6 saatdan tez kofi içmək olmaz. Yaşıl çay, maksimum 2-3 stəkan. Bizə elə bir mal lazımdır ki, elə bir qıda lazımdır ki, o qəbul eləməklə də ifraz olmağa hazır olsun. Dükanlarda kisel satırlar. Cəmaat çoxsa bilmir, belə briketlərlə kisellər var. Sonra yenə də mərkəzi marketlarda yaxud da ki, apteklarda gel halında, bankələrdə kisel satırlar. Hansı ki, gel bərpa eləyir sustavları. İdmançılarımız yola çıxırlar, suyun əvəzinə bir dənə kisel doldursunlar, qoysunlar. Aha, yəni onlar istifadə edə bilər? İstifadə eləsinlər. Yaxud da ki, energetik kimi
Eğer uzun yola çıkırsa, 3-5 saat yolda olacaksa, 1 litre, yarım litre, 600 gram təbii şirə, bir çay kaşığı, 5 gram duz, su töksün, onları karıştırsın, olsun 1 litre. Hemen o 1 litre özü için yarım litre ne kadar götürecek, 200 gram təbii şirənin qəndi. Qidanı uzun məsafədə bərpa eləyir, həkk olmağına kömək eləyir. Duz da ki, özünüz bilirsiniz ki, tərinə duz çıxır, kalsi bərpa olmaz. Və gün ərzində, məşqdən gələndən sonra hamı gedir, oturur, kofi içir. Kofini hələ belə içmirlər. Bu kofinin, latte kofi içmək, o çox böyük xeyri var orqanizma. Həmi sümüklərdə, həmi ürəyvə, həmi sənin bərpa. Ama tonusuma. Məsləhət görürəm, minimum həftədə bir dəfə balıq, skumbriya balıqları var bizdə dükanlarda. Həmən o balığı duxovkanın içində, buxarda, nə ilə istəyirsiniz? Həmçinin qırmızı kartop, mütləq, yəni ki, balığı, qırmızı kartop məsləhətdir. Çünki deyir, kartopda olan qənd, heç qənddə yoxdur. Belə bir deyim var. Pomidorda olan duz, heç duzda yoxdur. Mən əsasən diqqəti ayırmaq istəyirəm yaşlı nəsilə. Çünki idmançılarımız 20-25 yaşına kimi, 30 yaşına kimi bu çıxış eləyir. Redki hansı olursa 40 yaşına kimi qalır. İntası ondan sonra travma alır, atırlar qırağa. Məcbursan onun yeri trenajor zalı və həftədə bir dəfə, iki dəfə öz hobbisi. Üzgüsülüydüsə ged üz. Güləşirsənsə, get güləş. Amma həftənin 3 gününü minimum bura gəlməlisən. Bura gəlməlisən ki, yaşayasan. Dəvət edirəm trenajor zalını, ağır atletikanı. Çünki bütün fikir verir, nə qədər ki, bərpa edici budağı şöbələr açılıb. Hamısında bizim trenajorlardır. Eyni zamanda siz bərpa və fiziki hazırlıq üzrə məşqçi də işləyirsiniz. Bəli, bəli. İstəyən müraciət eləyə bilər Rövşən müəllimə. Müraciət eləsinlər. Bizim yaxşı müəllimlərimiz var. Bizdə burada Maksum Xasanov, sonra Anar müəllim, onlar sırf bərpana məşğuldular. Çünki velosiped sürən həmişə əyridir. Onun çiyinləri stroydan çıxır, onun onurğası ağrıyır. Fikir verin, hamısı bozbeldir. Nə üçün? Çünki bunlar fiziki hazırlığı eləmirlər. Turniki sevmək lazımdır. Turnikdan, məşqi başlamamışdan qabaq, heç olmasa turnikda bir üç yanaşma, 30 saniyə, bir dəqiqə asılmaq lazımdır. Elimdə deyim var, insan nə qədər pozitiv həyat sürürsə, onun içəri orqanları hamısı yıxılır hərəsi bir yana. Öz formasını dəyişir. Sonra bu problem yaradır onun üçün. Amma o adam ki, gəlib birinci zaldan, turnikdan asılsın, qalsın, onun bütün ürəyi də gedir öz yerinə oturur, ciğər də yerinə oturur, qara ciğər də yerinə oturur, böyrəklərin fəaliyyəti. İnanın ki, o yaşayır. Asıla-asıla. Təbii ki, hər şey insanın nizam-intizamdan asılıdır. Əgər bir insanın öz üzərində nizam-intizamı varsa, idmanla daimi məşğul ola bilər və bu həyatda istənilən bir sahədə uğur qazana bilər. Təbii ki, bütün bunların başında disiplin, nizam-intizam durur. Əziz tamaşaçılar, biz bugün velosipedçiləri maraqlandıran bir neçə suala aydınlıq gətirməyə çalışdıq. Təbii ki, bu işdə bizə Rövşən müəllim kömək elədi. Sizə təşəkkür edirik, çox sağ olun. Və çəkiliş üçün yaradılan şəraitə görə Go Fitness zalının rəhbərliyinə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Əziz tamaşaçılar, bizdən bugünlük bu qədər. Növbəti velosipedçilərlə görüşmək ümidi ilə. Hələlik. Sağ olun, uğurlar diləyirəm.